Azərbaycan Respublikası Prezidenti İlham Əliyev İlqar Namazoğlu Abbasovun Bakı şəhər Suraxanı rayonu icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Dövlət başçısının digər sərəncamı ilə Namaz Abbasov Şirvan şəhər icra hakimiyyətinin başçısı təyin edilib. Bundan əvvəl prezidentin sərəncamı ilə Mərdan Camalov Şirvan şəhər icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. İlham Əliyev Lütfəli Babəlioğlu Babayevin Zərdab rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Dövlət başçısının digər sərəncamı ilə Mərdan Talıboğlu Camalov Zərdab rayon icra hakimiyyətinin başçısı təyin edilib. İlham Əliyev Əziz İmranoğlu Əzizovun Bakı şəhər Yasamal rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Dövlət başçısının digər sərəncamı ilə İmran Əzizov Bakı şəhəri Suraxanı rayon icra hakimiyyətinin başçısı təyin edilib.